olsun, hörmətli tamaşaçılarımı, sizi odlu alovlu yanar salamlarımla salamlayıram və xeyirli axşamlar olaraq da bugün də həftənin sonuncu günündə, yəni müqəddəs cümə günündə odlu alovlu yanar salamlarla salamlayıram və harada olmazdan asılı olmayaraq ən gözəl mahnılarla, musiqilərlə və qonaqlarla bugün də görüşünüzə gəlmişik və bir-birindən dəyərli qonaqlarımız var bugün. Həftənin sonuncu günü və Kanal S-in ən sonuncu gecə şousu başlayır. Beləcə, mən gəldim və sizlər də yəqin ekran başında tam hazırsınız bizlərə baxmağa. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Dr. Seyfəddin Klinikasıdır. Həzi Aslanov metrosunun çıxışında fəaliyyət göstərir. Təbii üsullar əsasında insanlar burada şəfa tapırlar. Dr. Seyfəddin Əsədi də öz odlu alovlu salamlarımla salamlayıram və hər kəs bura baş ağrılarından, oynaq, əzələ ağrılarından əziyyət çəkən insanlar hər kəs müraciət eləyə bilərlər. Bir sözlə, Həzi Aslanov metrosunun çıxışında olan Dr. Seyfəddin klinikasına müraciət eləyin. Növbəti bizim baş sponsorumuz isə bu da Florens Tibb Mərkəzidir. Yasamalda Həsən bəy Zərdabi 78V ünvanında fəaliyyət göstərir. Arzu xanım Məhərrəmova, Firudu Məhərrəmovun rəhbərliyi altında fəaliyyət göstərən Florens Tibb Mərkəzində siz CO2 fraksional lazer aparatının da xarigələrindən xəbərdar ola biləcəksiniz. Növbəti bizim sponsorumuza gəlincə isə bu da Marsavitdir. Marsavit xatırlatmaq istəyərdim ki, 14 yaşdan yuxarı hər kəs bu preparatdan yararlana bilər və xatırlatmaq istəyərdim ki, Marsavit olaraq 14 yaşdan yuxarı hər kəs istifadə edə bilər və həkimlə məsləhətləşin, içliyini də aldığınız zaman mütləq oxuyun. Və bugün də elə maşallah yaraşıqlı, qəşəng görsənmək üçün proqramdan öncə mütləq şəkildə təbii ki, Fuad Kişi Salonuna müraciət edəyəm, bağdan gəlirəmsə, odur ki, Əkbər Şirəliyevin yanına da getməliyəm. Bugün də getdim, bugün də əməlli başlı qəşəng, gözəl və yaraşıqlı görsənmək üçün elə ona müraciət elədim. Bir də da qeyd edirəm, Fuad Kişi Salonu fəaliyyət göstərir Albalıq qəsəbəsində Buzovnada. Və proqramımıza qəşəng bir mahnı ilə başlayırıq. Elə istəyərdim ki, müğənni Leyla Rəhimova buradadır. Öz qəşəng mahnısı ilə, gözəl mahnısı ilə studiyamıza təşrif alaq onu, gəlsin, oxusun və biz də start verək proqramımıza. Axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Yoxluğuna alışmaq çətin, yaram dərin, ən dərin. Bilmirəm nədir çarəsi, qalıb səndə iş parəsi, çətin gəlir. Zaman-zaman əsrə tağır, gəlir hər an xəyallar. Paramparça sən məndən qaçıb gedəlim. Tükənməyən dərdim aldın, gül tək saralıb soldun. Axı bizə belə nələr oldu, sən məndən çıxıb gedəlim. Acı yığılıb dağ qədəri, sıralanır elə heykə. Çəkirəm axı bu nəyin bədəli, sən məndən çıxıb gedəli. Tükənməyən dərdim oldun, göl tək saralıb saldın. Axı bizə belə nələr oldu, sən məndən çıxıb gedəli. Acı yığılıb dağ qədəri, sıralanır elə hey kədərim. Çəkirəm axı bu nəyin bədəli, sən məndən çıxıb gedəli. Tükənməyən
acı yığılıp dağ qədərim, sıralanır elə hey kədərim, çəkirəm axı bu nəyin bədəli, sən məndən çıxıb gedərim. Tükənməyən dərdim oldun, gül tək sarılıb soldun, axı bizə belə nələr oldu, sən məndən çıxıb gedəli, acı yığılıb dağ qədərim, sıralanır elə hey kədərim, çəkirəm axı bu nəyin bədəli, sən məndən çıxıb gedəli. Leyla xanım, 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 Leyla Rəhimova, xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Edirəm, axşamlarınız xeyir olsun. Təşəkkür edirəm ki, dəvət eləmişsiniz, biz də gəlmişik. Hər dəfə maşallah gəlirsən, keçən gün ilk gəlişindən bax bu gündə arasında fərq var, ortada görüşdüyü bir də onda da fərq var, yaxşılığa doğru maşallah. Təşəkkür edirəm. Həm sima cəhətdən, həm üz cəhətdən, amma axırınca və Şaron qrupu ilə burada olanda sən, biraz onda xoşuma gəlmədin, nəsə belə deyim, əhval ruhiyyən yerində deyildi deyəsən. Yorğun uydum sadəcə. Buradasınız və hörmət tamaşaçı, buyur əyləşəzdim, harada ürəyin istəyir əyləşə bilərsən və hörmət tamaşaçılarımızı qeyd etmək istəyərdim ki, xeyirli axşamlar olaraq bugün bir-birindən gözəl və dəyərli qonaqlarımız var. Bir daha da qeyd etmək istəyərdim ki, şəhər nömrələrindən ilə birbaşa olaraq bizə zəng vura bilərsiniz, zəng vurursunuz bizə və şəhər nömrələrindən xatırlatmaq istəyərdim ki, elə qoşulun bizim efirimizə. Elə mən Leyla xanımın gəlişi ilə qəşən bir mahnı ifa elədi bu. Ətri sizə hədiyə eləmək istəyirəm. İdə bir Azərbaycan markası olaraq Azərbaycan brendidir və nəinki, belə deyim də, xanımlar, bəylərimiz də öz markamızdan, öz bu, belə deyim də, ətirlərimizdən yararlana bilərsiniz. Mahnı xoşuma gəldi, ona görə verirəm. Yaxşı oxumasaydınız, verməyəcəkdim. Leyla, bilmirəm, yadındadır yoxsa yox. İlk tanışdığımız illər öncə dayanır. Bizi kim tanış eləmişdi? Yaqub, o günlərdə elə Yaqubu da gördüm, bir salamlaşdım, elədim. Yaqub nə deyib, onun mən sənə dediklərini deyəcəm birazdan. Hörmət tamaşaçılarımız, növbəti müğənnimiz də var. İllərin dostudur, çox dəyərli ifaçıdır, çox dəyərli, mən deyərdim ki, bir dostdur. Həm də bir çox mahnıların müəllifidir, hər zaman onu təqdim eləyəndə elə bəstəkar müğənni olaraq onu dəvət eləyirəm. Elə istəyərdim ki, elə onun özünü dəvət, reklamlardan sonra dəvət edəyim mi mahnı ilə falan gəlsin? Bəli, və xatırlatmaq istəyərdim ki, hörmətli tamaşaçılarımız birazdan elə mahnısı ilə, musiqisi ilə studiyamıza təşrif buyuracaq. Odur ki, reklamlarımız var, irəliyən dəqiqələrdə izləyək, reklamlardan sonra davam edəcəyik. Hörmətli tamaşaçılarımız, xeyirli axşamlar olaraq davam edirik və xatırlatmaq istəyərdim ki, WhatsApp nömrəmiz də aktivdir, elə yazın bizə, yazın, göndərin hansı arzularınız, istəkləriniz varsa, aktiv olaraq bizim şəhər nömrəmizdə zəng vura bilərsiniz. Həftə içi 5 gün ərzində saat 9-da başlayan proqramı saat düz 23-ə qədər davam edir. Yenə də böyük bir komandanın Ariyersiyaya gətirdiyi bir layihədir, xeyirli axşamlar. Layihənin başında dayanan isə Zərifə xanım tapdıq qızıdır. Və bizim operatorlarımız Tunar və onun sülaləsi buradadır. Orxan, Nəcəfqulu, Sərdar, hər birinizə təşəkkür edirəm. Rejissorlarımız Kamran, Orxan, səs rejissorumuz Bayrama təşəkkür edirəm. Prodüsorumuz Sənan Sərdaroğlu və bizim montaj edənimiz Rafiq bəy də öz işinin arxasındadır. Həmçinin studiya şefi Ramindir və xatırlatmaq istəyərdim ki, texniki heyətimiz olaraq Aysel, Murad, Xanlar və həmçinin də mən təşəkkürümü bildirirəm Ramin və Romana. Beləcə, keçid alırıq. Reklamlara, reklamlardan sonra görüşürük. Bu da xeyirli axşamların elə ilk reklam bloku idi, eşidildi. Leyla Rəhimovanı dəvət elədim, hədiyəsini də aldı, oturdu, rahatlaşdı. Yuxarı gedirsən, səni buraxmaq olar, gəlmirsən bura. Və sırada növbəti qonağımız var, musiqili, gözəl qonağımızdır. Elə bayramlar yaxınlaşır, müsəlman dünyasının müqəddəs qurban bayramı gəlir və növbədə növbəti qonağımız bəstəkar, müğənni, bir sözlə elə gənc yaşından maşallah musiqi aləmində, musiqi sferasında bəyənir öz ifaları ilə, bəstələri ilə Ceyhun Qala gəlir, gəlsin! Müzik
Səni gözlərinlə, xoş sözlərinlə xatırlaram Hər axşam sənin səsin duymasam canım yatmaram Danış özündən bir də özündən çox darıxıram Darıxıram bir də səni arzularam Səni gözlərinlə, xoş sözlərinlə xatırlaram Hər axşam sənin səsin duymasam canım yatmaram Danış özündən bir də özündən çox darıxıram Darıxıram təkcə səni arzularam Dünyama bir sabah sən xoş gəldin Dəyişdi həyatım, dindi sevgim Qəlbimin sirrini sənlə böldüm Sevgi nədir, indi bildim Dünyama bir sabah sən xoş gəldin Gözlərinlə, xoş sözlərinlə xatırlaram Hər axşam sənin səsin duymasam Danış özündən bir də özündən çox darıxıram Darıxıram təkcə səni arzularam Dünyama bir sabah sən xoş gəldin Dəyişdi həyatım, dindi sevgim Sevgi nədir, indi bildim Dünyama bir sabah sən xoş gəldin Dəyişdi həyatım, dindi sevgim Qəlbimin sirrini sənlə öldüm Sevgi nədir, indi bildim Ceyhun Əliyev, ay xoş gəlmisən. Axşamın xeyir olsun. Deməli, xoş gördüm mənim əzizim, xoş gördüm. Bu söndürüm. Səndə mini inisən, sən mikrofonu. Bu söndürüm, varım da ona görə deyirəm. Ekonom eləyirəm sən. Ay Ceyhun, əzizim, xoş gəlmisən. Həmişə sən gələsən. Ceyhunun atasının adını Leyla niyə çəkirəm? Çünki Ceyhunun atası onun belə deyim də, həm pərəşkarıdır. Həm mən deyərdim ki, ona dəstək eləyəndi, həm də ona iradlar bildirəndi. Hər proqramdan sonra fərq yoxdur, radio olsun, televiziya olsun. Abdul kişi onu qoyur qabağına, belə yaxşı mənada danlayır. Bax, bunu belə olur, falan elədi. Çox da yox. Olmalıdır da, əslində. Ən gözəl, belə deyim də, sənə, valla, anar ola bilərək sənin illərinin dostudur. Qardaşdan, atadan, anadan o tərəfəsi yoxdur. Onlar səni deməlidirlər. Doğrudur, mən sən də, Leylanın da, ailə üzvlər, dostlarımızın da Salamlayıram. Sənət insanları həssas olurlar və bu yaxınlarda bir sənət dostumuz gözəl bir söz dedi. Mən onu alqışladım və mən ona bir az da hörmətim çoxaldım. Dedi ki, bir sənətçinin haqqında, tanınmış insanın haqqında nə isə bir xoşa gəlməyən söz danışanda
Siz təsəvvür edin ki, birinci o insanın ailə üzvlərinə tamamilə doğrudur, bəli. Narahatçılıq yaradırsınız. İkincisi, o insanın sevənləri sizə qarşı negativləşir. Bəli, aqressiya yaranır. Aqressiya yaranır. Yəni, düzünü deyim sizə, bizim üçün insanların bizi sevməməsi yaxşı bir şey deyil. Fərqi yoxdur. Bu Leylanın da pərəsiş yaralıları ola bilər, sənin də bu verilişində. Ona görə valideynlərimiz, böyüklərimiz hər zaman bizə düz söz deyib. Düz yol göstərib. Düzdür, biz qulaq asmamışıq uşaqlıqda. Bununla dostluq eləmə, bununla oturub durma, bu yoxdur, o yoxdur. Biz öz bildiyimizi eləmişik. Amma başımız daşa dəyəndən sonra demişik ki, hə, gələk biz bunu eləməzdik. Gələk biz bunu elədik və elə peşman olur. Amma şükür Allaha, ümumiyyətlə Əliyev Ceyhunun bu yaradıcılıq yoluna nəzər yetirəndə mənə elə gəlir ki, o kaş eləməzdimlər olmayıb. Çünki az olub. Olmayıb, deyək, mən deyərdim, olmayıb. Çünki maşallah, bünövrə sütun, əvvəldən o mən deyirəm, əbəs yerə olmur. Atanın zamanında evin masanın üstünə yumruğunun dəyməsi, çox, ananın çox, belə deyim, oxlu vəlində nəsə sirkələmə. Bunlar hamısı doğrudan da gələcəyinə, həmin övladın fərqi yoxdur, kişi olsun, xanım olsun, onun belə deyim, yaradıcılığında, ümumiyyətlə, həyata baxışında böyük rol daşıyır. Sənə isə ən gözəl bəstələrvə görə elə maşallah İDE-dən, İDE markasından, Azərbaycan brendindən təqdim eləyirəm. Sevə-sevə, gülə-gülə istifadə elə səndən bizim ətrimiz gəlsin. Çox sağ ol, reklamlardan sonra xeyirli axşamlar olaraq davam edəcək. Çox sağ ol, hörmətli tamaşaçılarımız, xeyirli axşamlardayıq. Ceyhun Əliyev və Leyla Rəhimova bizim qonağımızdırlar. Bugün həftənin ən sonuncu buraxılışı ilə xeyirli axşamlardayıq. Və qeyd etmək istəyərdim ki, bizə elə Doktor Seyfəddin Klinikasının sponsorluğu ilə baxırsınız. Doktor Seyfəddin Klinikası da Niyamətdin Musayevin evinin düz yanında yerləşir. Və odur ki, bizim növbəti bir qonağımız var. Bu da bu dəvət edəcəyim növbəti qonağı da kübar, gözəl, nəfis xanımlardan biridir. Elə istəyərdim onu bugün studiyamıza dəvət eləyək. Söhbət qəşəng bir xanımdan gedir. Gəlin elə onu dəvət eləyim. Qəşəng belə deyim də saç mütəxəssisidir bu xanım. Xanımların ən yaralı yeri, onların gözəl, qəşəng, şux görsənməyində Mila xanım, İsrafilovanın böyük rolu var. Gəlin, axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Necəsiz Mila xanım? Yaxşı, xoş gəldiniz. Axşamınız xeyir. İşləriniz necə gedir? Yaxşısınızmı? Yaxşı, əla gedir. Çox hamını şükür. Gözəl görürsünüz. Siz yoxsa gözəl görməyə çalışırsınız? Gözəl görürəm və görməyə çalışıram. Buyurun, əyləşin. Siz də xoş gəlmisiniz Mila xanım. Və hörmətli tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, elə şəhər nömrələrindən bizə zəng də vura bilərsiniz. Qonaqlarımıza suallar da yağdıra bilərsiniz. Və bugün ən əsası odur ki, bu iki dəyərli səsdən, gözəl ifaçılarımızdan bolluca musiqilər gələcək. Çünki həftənin sonuncu günüdür. Danışıqdan çox elə musiqiyə yer ayıraq. Qarşıdan da müsəlman aləminin gözəl bir bayramı gəlir. Qurban bayramıdır. Allah Taala bütün kəsilən belə deyim də qurbanları qəbul eləsin. Və xatırlatmaq istəyərdim ki, sabah həm də ulu öndərimizin Azərbaycanı mən deyərdim ki, xilas etdiyi bir gündür. Qurtuluş bayramıdır. Onun adı ilə yazılıb. Ümumiyyətlə mən deyərdim ki, Azərbaycanın adı bugün ulu öndərin bizə bəxş elədiyi, bizim üçün yenidən bax bu şəkildə Azərbaycanın qurucusu olan Qurtuluş bayramını qeyd eləyəcək və Allah Taala ulu öndərimizə qəni-qəni rəhmət eləsin. Bugün eləsin. Də elə onun yolunu layiqli davamçısı, bəli, gözünün ağı qarası olan yeganə oğul övladı, dövlət başçımız, sərkərdəmiz davam etdirir və İlham Əliyev cənablarının qələbələri bundan sonra da inşallah davam eləyəcək. Bütöv bir Azərbaycan. Bugün Xankəndində, bugün Qarabağımızda, bugün Şərqi Zəngəzurda Azərbaycanın üç rəngli bayrağı dalğalanır. Bugün İlham Əliyev cənabları Cıdır düzündə rəqs eləyir, bugün paxlava yiyir orada, bugün armudu stəkanda dövlət başçımız çay içir və bugün bəsit çayda dövlət başçımız ayaq yalın gəzir. Bu da 30 illik, 32 illik həsrətidir müsəlman dünyasının, Azərbaycan xalqının nəhayət ki, müzəffər ordumuzun sayəsində və Ali Baş Komandanımızın sayəsində bütöv bir Azərbaycan olaraq cəm halındayıq. Gözümüz aydın olsun Azərbaycan və sabahki ilə Qurtuluş günü münasibəti ilə də bütün xalqımızı ürəkdən təbrik eləyirəm. Leyla ilə tanışlıq var idi ümumiyyətlə? Əlbəttə. Mən Leylanı ümumiyyətlə xaricdə bir neçə il yaşadı, ondan da öncə tanımışam. Biz tədbirlərdə tez-tez görüşmüşük və hər zaman mən onun istedadına, insanlığına həmişə hörmət eləmişəm.
Yaxşı insanın xoş xasiyyəti onun sənətinə də yansıyır. İnsanın yaxşı olması onun yaradıcılığına da çox böyük dəstək olur. Biz sənlə dəfələrlə bu məsələni müzakirə eləmişik ki, bizimlə bərabər ifaçılar vardı ki, hansılar ki, bugün də varlar, amma bir türlü öz yaradıcılarında inkişaf edə bilmirlər. Biz sənlə dəfələrlə bunu söhbət etmişik. Nəyə görə? Çünki illər öncə onlara dəstək olan insanlara qarşı laqeyd yanaşırlar, diqqətsizdirlər. Biz də, Leyla da, mən də mahnılarımızı radioya gətirəndə bizim əlimizdən alıb sən mahnı vermirlər. Sən hər dəfə bunu deyirsən, mən biraz xəcalət çəkirəm. Yox, yox, mən həmişə onu nəyə görə deyirəm? Mən üzr istəyirəm səndən. Ümumiyyətlə, sənin bugünə qədər yazdığın mahnılar var. Bəlkə sənə ola bilər hansısa radio DJ-yi deməyib, əsl FM üçündür. Bəli, mən yəni, özüm bilirəm. Bax, təsəl, əsl bilirəm. FM üçündür. Ya. Yəni, ola bilər hansısa radio aparanda biraz belə deyim də, sənə deyiblər, ay, yox, filan da belə yox. Əsl FM üçün yazdım. Anar, mənə heç kim deməyib ki, bu mahnı radio üçün deyil. 2018-ci ildə sənə görə yazdığım mahnısı rekord, mən deyərdim ki, ilin ən sevilən hiti oldu. Bəli, hətta bir ildə deməzdim, neçə illər o mahnı bir hitə çevrildi. Bu ildə, bu ildən elə, elə bil ki, insan kimi yaşayır, çox sevilir. Hara gedirdim, trend, bak, trend buna deyil. Hara gedirdim, TikTok'da etmək ki, Ceyhun'u tanımayanlar, Ceyhun'u sevənlər, sevməyənlər, ümumiyyətlə sevgisini bildirmək üçün o sənə görə mahnısından istifadə edirlər. Nə qədər ardıcıl o mahnı, sən öyrətməmişsin ki, onlar səsləndirsinlər. Mən nə edim? Demək istəyirəm. Deməli, dövr dəyişəndən sonra televiziya və radiolara çox təcrübəsiz və xasiyyəti yaxşı olmayan insanlar da gəldi. O insanlar da, ondan qabaq olan insanların da, necə sizə izah edeyim, yəni ki, statusunu elə bir ki, azca saldı, elə bir ki, çimsindirdi bizi o radiolardan, televiziyalardan. Biz uzaqlaşdıq sənət adamları. Amma bizim yəni ki, yadımızda, xatirəmizdə, ağlımızda sənin kimi dostlarımız həmişə qalacaq. Nəyə görə? Bax, Leyla da işindən, gücündən vaxt ayırıb sənin verilişinə gəlib, mən də. Üzdür. Biz bu nəyə gəlmişik bura? Biz ona görə gəlmişik ki, sənin kimi dəyərli dostumuz xətir, bu verilişdə. Bəli, aparıcıdır və sənin qonağınıq biz. Leylanı da mən bilirəm ki, o da gedəndə verilişlərə soruşur ki, kimdir qonaq? 100%. Hansı, kimdən çıxıram? Ha, yəni kimdən çıxıram? Kimdən? Sənətə görə yox, ümumiyyətlə kimsə bizim dünyalar boyda sənətimiz yoxdur. O deyir kimsə mənim dünya. O bizim o boyda sənətimiz yox. Amma xalqın sevgisini qazanmaq ən böyük bizim elə bir ki nəsər sənə deyim, çiyinlərimizə daşdığımız bağlı. Haradasa sən düz, azıca belə qonşu toy eləyir, orada maraqlanır ki, 5 saat ərzində mən üzbəyüz kimdən o əyləşəcəm. Ay. Və ən əsasda Respublikanın, dövlətin baxdığı, ümumiyyətlə də televiziyadır. Sən 2 saat istəmirsən axı, sən istəyərsən ki, sənə bir sənətinə yaxın olan, sən özünə bir yaxın olan insanla əyləşəsən də burada sözünü açmaq. Azca olsa mənim düşüncəmdə düşünən, musiqini deyirəm, başqa şeyləri demirəm. Heç olmasa musiqini mənim kimi düşünən. Deməli, bir dənə dostumuz var, hamımız tanıyırıq onu. Onun bağında əyləşmişdi. Səndən danışdım, bəyək. Bağında əyləşmişdi. Mənə dedi ki, bu təzə çıxan ifaçılar var, cavan uşaqlar var da. Onlar canlı oxuya bilmirlər. Amma, qardaş, bütün günü efirdədirlər, buradadırlar. Mən deyirəm ki, yəni ki, onların efirdə olmaması və yaxud da olması bizim yaradıcılığımıza təsir etməli deyil. Çünki biz öz yaradıcılığımızda hər şeyin yaxşısını edirik. Etmişi edəcəyik. Kənardan qoy bizə desinlər, peşəkardırlar, sənətkardırlar. Biz bunun üçün şükr eləyirik və bununla fəxr eləyirik. Amma o adlar çəkmədin də, hansı adamlardır onlar? Yəni, yox, indi çox adı, çox var. Kimdir onlar, baba kimdir onlar? Bax, biz məsələn, mən biləm Leyla da, mən də. Biz gedərik toya, bizim sevilən mahnılarımız var. Bir konsertə gedərik. Əgər orada canlı orkestr varsa, texnikadır da, indi birdən orada şunur xarab olar, iPad işləməz. Onda biz mikrofonu götürüb canlı oxuyacaq. Haradan imkanımız çatır oradan da, yəni ki. Özümüzü təqdim edə biləcəyik. Amma mən bilirəm ki, mən sənə siyahı göz verərəm.
Siyahı demə mənə, iki nəfərin adındır. Leyla da qoşulsun sənə. Yo, mən istəmirəm. Leyla da qoşulsun sənə. Mən istəmirəm. Bala xanımdır, ana xanımdır, yo, kimdir? Mən istəmirəm ad çəkim. Niyə görə? Bayaq nə danışdım? Dedim, kimisə xətrinə dəymək. Birinci onun ailə üzvlərinin xətrinə dəymək. Sonra onun sevənlərinin xətrinə dəymək deməkdir. Ona görə mən eləyə bilmərəm axı. İndi o müəyyən vaxta qədər kimlər dinləyicini aldadan, tamaşasını aldadan insanlar müəyyən vaxtdan sonra da silinir. Amma elə həmin müğənnilərin də efirə tez-tez gəlməyinin də bahiskarı ilə sizlərsiz bunun da üzərinə gələcək. Biz efirlərdə yata bilmərik axı. Gələcəm bunun da üzərinə və hansı proqramdan söhbət gedir, onları da deyəcəm. Mila xanım, görürsünüz nələr baş verir, nələr cərəyan eləyir. Tək elə ekrandan maşallah baxırsınız ki, Leyla xanım bir xanım olaraq qəşəng görsənir. Ceyhun bəy maşallah saç düzümü ilə heç deyərsən ki, iki uşaq atasıdır. Maşallah. Mən yaşını demək istəmirəm Ceyhun. İnan Allahımıza and olsun. Sənə 28 yaşdan yuxarı yaş vermək qəti mümkün deyil. Çox sağ ol, Məhəmməd. Valla, həqiqətən, həqiqətən düz deyirəm. Qəti, yəni, adam var ki, Mila xanım gəlir, məcburi mədir ki, düzdür, mən arıqlamışam, elə deyiləm. Valla, babam yaşındadır, olsun, tək o yaşa çataq. Amma o deyilsən axı. Var bir seçmə bir neçə müğənnilər, məsələn, Zamiq dostumdur, müğənni Zamiq. Ona o yaşı vermək olmur. Cavan görsənir. Bəli. Elçin Cəfəri. Bax, bu insan cavan görsənir. Bax, özlərinə fikir verirlər. Məsələn, Ceyhun, o genetikadan. İndi mən sənin atavı canlı surət görməmişim. Gör, maşallah, o xarizmatik cavan oğlandır. Gen, bax, gendən söhbət gedir. Genetik. Sən gör, neynəmsən, plastik əməliyyat elətdirməsən. Heç eləməmsən. Adi kranttan gələn suyla üzvü yürürsən. Yox, bir də məsələ var da, o qəlbində çox kin, küdurət, negativ saxlayan insanlar heç vaxt cavan görünə bilməzlər. Yəni ki, insan nə qədər gecə-gündüz fikirləşir, bu necə olacaq, bu necə olacaq, o simaya neçə yansıyır. Neçə yaş verərsin Mila xanım Ceyhuna? Bir üz mütəxəssisi olaraq da, saç, üz. Xanım peşəkardır da bilir. Yox, yaş vermə barədə peşəkar deyirəm, saç barədə peşəkaram. Nə bilim, hər dəsə 30-dan yuxarı yəqin ki. Yəni ki, indi anar o elə danışır ki, gəlsin ora da, o notu versin, ona görə mən anarı tanıyıram çoxdan. Mən anarı bilirəm. Yəni, anar 28-dən başlayır ki, heç olmasa bir 35 desinlər. Yo, maşallah, sən olan bir şey dedim. Allah hamımıza sağlam ömür versin. İnsanın görünüşü, mən həmişə deyirəm, mən deyirəm, bax, sənin də övladları var, Leylanın də övladlarının, xanımın də övladlarının. Fərqi yoxdur, onların görünüşünü mən bir kənara qoyuram, həyatları xoş olsun, ömürləri sağlam olsun, sonra şanslı olsunlar, ağıllı olsunlar. O qədər adam var ki, yox, o qədər adam var ki, nə vidi var, nə fasonu, amma mani, o enerjini elə işığı yandırır ki, sifətində. Hürmət tamaşaçılarımız, Ceyhundan maşallah mahnılar da olacaq, yazırsınız, istəyirsiniz, Leyla xanım da oxuyacaq, bol musiqilərimiz var. Mila xanım, ümumiyyətlə, bu sənətə gəlməyiniz gənc yaşdan mı gəlib, ya evdə kimsə olubmu bu sahədə onu görüb sevim? Yox, heç kəs olmayıb, gənc yaşdan da olmayıb, sonradan olub. Amma həvəsim olub əvvəllər. Yəni, məşhurlarla çalışırsınız, yoxsa necə? Məşhurlardan, aparıcılardan var, daha çox aparıcılardır, amma müğənnilərdən yoxdur. Leyla xanımla artıq bundan sonra iş birliyi edə bilərsiniz. Əsasən, əlinizdən gələn işlər nələrdir? Əlimdən gələn işlər xanımların saçı kəsimdir, ambredir, balyajdır, keratindir, saç düzləşməsidir. Amma make-up deyil, vizaj deyil. Və saç mütəxəssisi olaraq mən bilirəm ki, saçlardan da xəbərdarsınız ki, ümumiyyətlə. Çünki seminarlarda olurum. Çox gözəl. Təşəkkür edirəm sizə və mərkəzinizdən istəyərdim danışasınız. Harada yerləşirsiniz? Mərkəzimiz Nizami metrosu Xarici İşlər Nazirliyinin yanındadır. Şəxsi balaca da olsa özümündür, şəxsidir. Yəni, illər sonra onu, yəni əziyyətlərdən sonra özüm üçün balaca bir yer açmışam. Məkanın adı nədir? Bahalı. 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 Bahalı yazılıbsa çəkin ora bir dənə kəsib adam girər. Yox, gəlirlər, hamı gəlir. Bahalı deyil əslində, qiymətdən münasibdir. Amma adı xoşuma gəldi. Bahalı. Çoxdan da görüşmürsünüz, hə, deyəsən? Elə şirin-şirin. Elə şirin-şirin söhbəti ilə Mila xanımı ayırmaq istəmədim, inanırsınız onları. Ayca. Deməli, Eldəniz Məmməd o, bizim dostumuz, qardaşımız. O gün qonağımız idilə, dəyərli dostumuz. Övladının toyudur, Allah xoşbəxt eləsin. Bütün sənət adamları oradaydı. İnanırsınız, bütün xalq artistləri, dayıb, nə bilim, prezident təqayüçləri, amma oradaydı. İndi mən səhniyə çıxdım, elə oldu ki, sıralama oldu, məni bir az önə gəldim, oxuyuram indi orada, indi oxuyuram,
oxuya oxuya. Oxuya oxuya görürüm Leyla, da müğənnilər Gülay, da da mikrofonda Leyla'ya belə eləm tutmur ki, nə deməsən. Amma gəl bura. Gəl davam elə oxumağı. Bu dünyanın adamı deyil ki bu. Hə, o səni görüb orada bir şey. Hə, indi gəldi deyir məni çağırdı. Deyirəm gəl oxu da. Məni niyə çağırırlar? Yox, məqam şans yaratmısan deyirəm ona. Ki gəl oxu, sonra oxuya bilməyəcəksən. Müğənnili çoxdur və mən siyahıyı gördüm. Gördüm də bölüşdüm də ondan da. Hə, mirnə adamam da bölüşdüm sülh adamısan sən. Yox, məsələn, mən dedim ki, qoy o da oxusun da, çünki sonra vaxt olmayacaq. Doğrudan da sonra oxudum, keçdim, oturdum. Leyla oxudu. Leyladan sonra orada qırğın gedirdi. Prodüserlər orada mətbəxtdə dalaşırdılar ki, o hamı istəyir ki, sənət adamının toyunda yaxşı iştirak eləsin də. İndi başqa məna ilə yox da. Hamı istəyir ki, əlindən gələn etsin. Sənət adamlarının əlindən gəlir ki, gözəl mahnılar ifa etsinlər. Yaxşı oxudu Leyla da. Leyla oxumasaydı, Leyla danışmanın arası yoxdur. Ancaq oxusun. Gərək gözləyəcəkdir. Bəli Leyla, o gün Yaqub müəllimlə ilk başlamışsınız da, deməli fəaliyyətinizə də. O gün mənə deyir ki, Leyla qonağın idi sənin. Məni soruşdu elədi heç. Nəsə münasibət yoxdur, yoxsa necə? Yaqub yaxşı kişidir, yaxşı insandır. Niyə ki? Mən də elə çoxdan yayda keçən il görmüşəm. Keçən il sentyabr ayında. Əgər işbirliyiniz olubsa, arada heç bir belə deyim də. İnanırsınız, mən bir dənə vaxt tapıb, evdəkilər mənə deyir ki, nə vaxt sən üzvü görəcəyik, yəni o dərəcədə. Heç olmasa buradan gələn səs sənə, Yaqubu öz verilişi və çağırdı gəlsin. Mən dedim ki, salamladım axardım. Yox, öz verilişi və dəvət eləyəcək, gəlsin verilişi və inşallah, təbii ki, dəvət eləyəcəm, hələ davam edir, onsuz da veriliş təz açılıb. Gəl bir mahnı alaq sənlə, Nəzim Leyla. Eşidə Leyla Rəhimovanı, efirimiz davam edəcək, buyurun. Thank you.
Leyla, teşekkür ederim. Teşekkür ederim. Ve hal-hazırda elə Roman adında bir tamaşaçımız yazır ki, Leyla ürəkdir. Leyla gözəl ifaçıdır. Gözəl xanımdır. Təhsiliniz var mı musiqi üzrə? Bülbüldə oxumuşam. Bülbül adına orta ixtisas musiqi məktəbində. Yəni budur hələ ki təhsilim, amma inşallah istəyirəm ya konservatoriya, ya incəsənət hansısa birinə yenidən yəni başlayımda imtihan verim, hazırlaşım, oxuyum. Oxuyum, bəli. Vaxtım olsa, vaxtım qalsa. Amma maşallah sən deyilə Suraxanında ilk uşaqlıq. Yox, mənim Suraxanında başlamışsan da ilk təhsilim 3 nömrəli Zərifə Əliyeva adına musiqi məktəbində olub, uşaq musiqi. Suraxanı rayonunda. Sonra konservatoriya. Teymur Əmrahdan, Canəli Əkbərovdan. Canəli müəllimi, mən ona gətirirdim ki, Allah rəhmət eləsin Canəli Əkbərovdan. Sən muğam dərsləri almışsan. Mən açığını sizə deyim, düzünü sizə deyim. Baxın, o boyda böyük sənətkarların yanına mənimlə bərabər nə qədər insanlar gəlirdi də. Muğamı da və deyim sizə ki, estradanı da müəllimlərimiz bizə öyrədib, elə Allah hamısının canını sağ eləsin, dünyasını dəyişən Allah. Allah canını rəhmət eləsin. Allah rəhmət eləsin. Amma öyrənmək isə bizim borcumuzda, bizim üzərimizdə qaldı. Mən o vaxtı İncəsənət Universitetində imtihan verəndə, yadıma gəlir ki, 2000-ci il idi də, məndən imtihanı Mələk xanım Əyəbova, Vagif Gəraizadə, bir də tar ifaçımız xalqar, Zamiq Əliyev götürdü və mən bütün qabiliyyətdən super keçdim də, yəni ki. Mən bir dənə sevinirdim, deyirdim ki, o qədər uşağın içində məni seçdilər. Seçdilər onlar. Şəkar insanlar, onların əlinin altına nə qədər tələbələr keçir. Mən seçildim və mən o qədər sevinirdim ki, sevindiyimdən ağlamaq istəyirdim, inanırsınız ki, mən bu qədər insan, bilirsiniz o vaxtı necə idi, uşaqlar o çirətdə dayanırdı. Növbədə. Çörək o, növbədə dayanırdı. Növbədə bilirsiniz arada. Təsəvvür, o marşrutlar gələn astronaf var. Ora qədər növbə idi ki, hamı öz sırasını gözləyirdi ki, həyəcanla, necə. İndi o azart var da. Sən böyük adamsan, Mələk xanım Əyibova, Zamiq Əliyev, Vaqif Gəraizadə, sənə qiymət yazıblarsa. Mən bu yaxınlarda Vaqif müəllimi gördüm, bir istirahət mərkəzində gördüm. Mən ona yaxınlaşdım. Vaqif müəllim, Allah sizin canınızı sağ eləsin. Siz mənə o vaxtı qiymətləndirdiniz, yaxşı qiymətləndirdiniz. Məni nə yaxşı ki, kəsmədiniz də belə. Nə olub, onu eləmişəm də. Yəni ki, səni tanımırdım deyib. Belə yəni ki, nə mənada? Yəni ki, mənə heç kim səni tapışırmamışdır. İndi bəlkə onlar səni ekranda görürlər, baxırlar, yanılmayıblar hər üçü də. Yəni ki, nə Mələk xanım Əyibovaya, nə Vaqif Gərazi, Zamiq müəllimə, mənə heç kim tapışırmam. Hətta mənim yadıma gəlir ki, o zaman mən imtihan verəndə Mələk xanım Əyibovanın qardaşı oğlu bizim dostumuz Vüsal. Vüsal, xalq ucu. O da imtihan verirdi. İnanız ha. Onlar dedilər ki, Ceyhun, sən. Ondan sonra biz dostlaşdıq, orada uşaqlarla dostlaşdıq. Ondan sonra yavaş-yavaş. Yəni, hə, nəyə gətirdim bunları? İndi Leyla deyir, oxumaq istəyirəm. Oxumaq heç vaxt gec deyil. Amma insanda azart olmalıdır, həvəs olmalıdır. Ona vaxt ayırmalısan. Ev, ailə qayğıları. Üçdən uşaqla sən təzdən oxumaq istəyirsən bundan sonra. Ailə qayğıları, veriliş, sonra. İndi təbii ki, istedadı var Leylanın. İncəsənətdə, konservatoriyada ona yaşı uçurdu. İnşallah, Allah bütün arzularına çatdırsın. Mila xanım, darıxmırsınız ki? Yox, niyə darıxmırsınız? Biz danışırıq da oradan xanım danış. Yəni, Ceyhun bəyi, Leyla xanımı ekrandan izləmişsiniz də? Bəyəndiyinizdə ümumiyyətlə ifaçılar? Bəli, izləyirəm və qulaq asırıq. Biz orada musiqi... O xanım da gərək protiv nəsə şey... Mövzuya oradan nəsə belə müdaxilə eləsin. Sözü kəsmək istəmirəm. Yox, Mila xanım, siz qarışmırsınız bizə. Zərifə xanım oradan daha çox qarışır, inanırsın. Danışın, siz də qaynayın, qarışın, eləyin. Bu söhbəti kəsmək istəmirəm, maraqlı söhbət gedir orada, ona görə. Bax, ümumiyyətlə, sizin də öz sahəniz var da, Mila xanımda. Ümumiyyətlə, bax, görsünüz, sənət adamları da hərə öz sahəsində peşəkar olanda, yəni sözün əsr mənasında yaxşı ailələr, övladlarına belə deyim də xoş gün görmək istəyənlər balaca bir şeydir. Onları belə deyim də dəvət edirlər. Və sizin yanınıza gələn insanlar da, ümumiyyətlə, məsələn, məkanınızın adı Bahalıdır. Ümumiyyətlə, bahalı bir bahalı olaraq xidmətləri hansı müqabildədir? Mən onu bilmək istəyirəm.
qiymətlər bizə 80-dən başlayır və saçın uzunluğuna görə, ölçüsünə görə qiymət qoyuruq. Yəqin ki, qiymətini soruşuruq. Yox, ümumiyyətlə qiyməti soruşmuram mən. Bahalı nəzərdə tutmanda tək elə qiymətdən, maddiyyatdan söhbət. Niyə bahalısınız siz? Xoşuma gəlmişdi o, ona görə. Çünki salonlar, büyütü var, nə bilim, studiya var, mən də bahalı qoydum. Biraz qeyri-ayda olsun deyə, şablon olmasın. Bir də görürsünüz ki, yazılıya haradasa, hər şey bir manata. Adam can atır ki, ora girsin ki, görəsən orada nə var? Bir manatdan başqa hər şey var orada. Bir manatlıqlardan başqa hər şey var orada. Mən deyərdim ki, Azərbaycanda make-up çox inkişaf edib. Çox inkişaf edib. Bizdə make-up deyil, koloristika. Amma saç məsələsinə gəlincə, ən önəmli bir məsələ var. Bunu siz danışmalısınız. Mən indi almışam sazı əlmə, imkan verməlisiniz. Vallahi həmi danışmır axı Mila xanım. Mən neçə dəfə ona sual verirəm. Bu indi yaxşıdır ki. Bu yaxşıdır ki, mən Mila xanımın yaradıcı bir mütəxəssis kimi deyə bilərəm ki, insanlarda kompleks gedib artıq itib. Məsələn, kişilərimiz artıq protez saç taxırlar. Amma əvvəl deyirdilər ki, kişi nədir, protez saç nədir. Bəli, amma indi başa düşüblər ki, baxımlı olmağın heç nəyə dəxli yoxdur. Hansı qaynaq növləri məsləhətlidir? Bax, ondan gəlmədi. Əslində məndə qaynaq deyil, çünki qaynağa həvəsim yoxdur. Qaynaq çox vaxt aparan bir şeydir deyə. Qaynağa çox da elə də həvəsim yoxdur. Bizdə daha çox boyamadır və daha çox siz keratindir, saç düzləşməsidir. Və boyamadır. Kirətin şey eləmirəm, qaynaq eləmirəm. Yəni, biraz həyəcanlıyam, nəsə bugün. Yəni kişilər, bəylər də gəlirlər mi? Yox, yox, bizdə yalnız xanımlar da var. Yalnız xanımlar üçün. Bəli, ustalar da xanımlar da. Bəs ümumiyyətlə, Zərfə xanım deyəcəm, inan siz imkan verirsiniz, deyəcəm Zərfə xanım. Yay mövsümünə görə, bax belə deyim də, saç baxımı, bax bunun belə... Rəyləri deyə bilərəm. Məsələn, 2024-ün trendlərini deyə bilərəm. Əgər havalar istiyə doğru gedirsə, deməli, onsuz istidir. İsti rənglərə daha çox üstünlüyü verilir. Qış aylarında daha çox soyuq rənglərə. Amma indi mən görürəm ki, xanımlar soyuq rənglərə daha çox üstünlüyü verirlər. Gəlirlər ki, bizə soyuq rənglər eləyin. Ona görə də, bir də kəsimlərimiz yenə də üz quruluşuna görə deyil. Yay təzə-təzə başlayır da, yəqin bəli. Bundan sonra daha çox müraciət eləyəcəklər. Bəli, yox, yayda daha çox olmur. Çünki hamı dənizə, bağa, dağa gedir deyə biz də istirahət eləyirik. Ona görə də daha çox avqustun axırından başlayacaqlar ta qış yaya qədər. Ümumiyyətlə, ən bahalı saç neçəyə başa gəlir? Müxtəlif də ustalarda, ada görədir. Məsələn, bizdə ada görədir. Əgər adını qoyubsa usta, deməli, bu 200, 300, 400, 500-ə qədər gedir. Yeni başlayanlar 80, 90, 100, bax, belə gedir. Bəs ümumiyyətlə, bax, Leyla xanımın saçını nəzər yetirəndə, yəni qulaq asılan saçdır, yəni belə deyim də... Uzaqdan görürəm onu, belə təbiidir saçınız. Yaxından görürsün ki, bax, saçını ümumiyyətlə, mən istəyərdim ki, bax, özünüz baxasın, ümumiyyətlə, baxımlı... Qaynaqdır, saçdan, öz saçımdır. Amma çox qəşəng görsənir, həqiqətən də. Əslində, mən qaynaq məsləhət görmürəm xanımlara, çünki qaynaq saçı sıxır və nəfəs almağa qoymur, daha çox qırır saçı. Məncə, təbii olanda daha yaxşı. Sizin öz saçlarınız da? Bəli, bu mənim öz saçlarım. Heç bir şey eləmirəm, çünki belə daha yaxşı. Bir var ki, sözə baxan belə deyim, saçlar olsun, bir də bax. Ceyhun, ümumiyyətlə, sən evdən qalxdın, yatıb durursan, bu saç bu formada qalır, yoxsa yox? Yox, yox. Mən hər gün başımı yumasam mümkün deyil. Yox, başımı yuyandan sonra həmin forma qalır, yox, mən onu uklatıq eləyirəm. Özün eləyə bilirsən də bunu. Məndə evdə fen də ən bahalı fendir. Dyson firmasıdır. Yox, bahalı mən ala bilmirəm. Yox, o mənada demirəm. Yəni ki, deyirəm ki, saçıma görə hər şey eləyərəm. Yəni, mən maşına minib, gedib hansısa ustanın yanına saçımı düzəltməyə görə tıxacda əzab çəkirəm. Sən bunu bu dəqiqə özün düzəltmişsən. Özüm eləyirəm, özüm. Halal olsun sənə. Mənim bax saçım bu vəziyyətdədir. Mən əgər saçımı yudum, çimdimsə, 100 il qala saçım belə qalmayacaq. Elə bilsən ki, bir dənə ütülmüş cücə olur ha və ona dönəcəm. Amma Ceyhun, bilirsən hansı saç düzümlərindən xoşum gəlir? Məsələn, o bəydir, durur ayağa. Yatdı bey necə gəl, ağnıyı bey yerinin içində. Bir dənə saçın elə əli ilə belə elədi. O az saçdır. Saç elə qəşəng formada qalır. Sözə qulaq asan saçlar, paslushni deyirlər də ruslar. Bəli. Elə saçlar var, sözə qulaq asmır, elələri var. Necə qoyursan, hansı tərəfə qoyursan, orada da qalır. Yox, o saç gərək yaraşsın da, sən deyən saç gərək simaya yaraşsın, tamamlasın. Bax, mən bir dənə söz deyim. Elə bil ki, sən geyimisən dünyanın ən bahalı brendini, ən bahalı brendini, bədənin fit. Amma saçınla make-up'ın yoxdursa, sən elə bir ki, tamamlamamısan. Ona görə mən bu günləri, məsələn, deyək ki, xanımın ixtisasına müdaxilə etmək istəmirəm. Mən bugün bilirəm ki, maşallah, maşallah, bizdə, xanım desin, deyə bilər, hər sahədə böyük inkişaf var. Bəli, bəli. İndi saç, kəş ki, insanın öz saç olsun, ona qulluq eləmək imkanı olsun. Əgər insanın öz saçı yoxdursa, hər şeyə əl atmalı deyə,
Her şeye ki, geçen görünsün. Simasına yaraşsın de. Hanımlarda bu. Mən bayağıları bir sizinle fikirləşirəm. Deməli bizim... Maşallah, Ceyhun universal diye her mövzuda danışıram. Her mövzuda. Deyirəm ki, Azərbaycanda, Azərbaycanda Allah bütün dostlarımızın canını sağ eləsin. Kişi ifaçılarının müəyyən bir piki var da. Piki var da. Yəni ki, onu oradan o tərəfə yoxdur. Xanım ifaçılarımız isə böyük rezonans yarada bilərlər. Məsələn, ən birinci götürək Zeynəb xanlarıma. Bəh, bəh, bəh. Məsələn, dünya gözəli. Dünyanı fəth etmiş da o vaxtı. Bu günləri, məsələn, bizim xanım ifaçılarından söhbət. Yenə maraq dairəsindədir. Maraq göstərirlər ona. İfasına, təki şəkil çəkdirək. Təki Flora xanım, Flora xanım. Görürsünüz indi Flora xanım. Allah can sağlığı versin hər ikisinə. Hər ikisinə can sağlığı. Nəyi demək istəyirəm? Xanımların özlərini təqdim etməyi şansları çoxdur. Geyimləri ilə, saç düzümləri ilə. Biz neyinəsək də, qardaş? O, Azərbaycan mentaliti var, kişi belə olmalıdır. Rəqs edəndə də fikir veririk rəqsimizə. Danışığımıza fikir verməliyik. Belə olmalıdır. Yox, niyə? Mən sənə o baxımdan razı eləm. Bu dəqiqə sən müasir bir gənc oğlan formasında giyimsən. Yox, mən bilirəm. Yaraşır da, qəşəyini də görsənir də. Kənara çıxmamısan, qeyri etik giyinməmsən, əndazədən. Düz demirəm, İlha xanım? Anar, mən sənə bir dənə söz deyim. Mahnı oxama mahnıdan sonra deyərsən. Bir mahnı alaq sənə. Yazırlar, Bilgədən yazırlar bizə. Bakı kəndlərindən, Lənkərandan sənə xüsus salamlar çatdırırlar. Buyur əzizim, gəl eşidək səni, gəl. Amaz heç kim sevginin ilkinə uçaq qalxırdı göylərin dikinə Afrodit yazdı məni qəlbinə Kim qalib gələ bilər sevgimə Arım balım gedey buralardan Adını yazdırım qumsallarda Təki sənin könlün xoş olsun Açılan hər bir sabahlarda Arım balım çıxaq gedey buralardan Bir yer var oralarda Sevgimiz alimanlarda Limanlar qaldı, sevgilimlə bir cəmən qaldım Bu həyatın bitmədi, sürləri gəl gedə yarım balım Hamı getdi, limanlar qaldı, sevgilimlə bir cəmən qaldım Bu həyatın bitmədi, sürləri gəl gedə yarım balım Bir shopping sonrası Yaraşır bizə first class sedası Öreksiz istirahat havası Gezey eğlenen shopping sonrası Hey gey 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 Arım balım Çıxal gedey buralardan Bir yer var oralarda Sevgimiz alimanlarda Mükəmməl mahnı idi, mükəmməl. Bu mahnının klipini biz Türkiyədə çəkdik və bu mahnı elə bil ki, mənim duet ortağım var bu mahnıda, eşitdiniz, rapper. İngiltərədə yaşayır, Bournemouth şəhərində. Ona görə Samir Bormotski deyirlər ona. Bura gəldi, yazdırdınız, yoxsa belə onlayn çəkdik? Biz burada yazdırdıq
Klipi isə getdi Türkiyədə çəkdik və mahnının adı Afrodit'dir. Afrodit. Orada o mahnının içində var Afrodit. Oradan arım balım Leyla deyirəm çıxaq gedək Amerikaya. Deyir elə burada yaxşıdır. Ya, Leyla Leyla maşallah getdi neçə il vətəndən kənarda yaşadı. Məncə artıq o şeyi gördü, o qəribçiliyi məncə. Deyir harada getsəm də vətənim, ailəm, övladlarım və sənətim. Valideynlər burdadır, əziz qohumlar burdadır. Ona görə yerləşə bildin də bura, mənzil falan aldın düzsən yoxsa? Yox. Təzə gəlib hələ. İnşallah, inşallah. Allah qismət eləsin. Milə xanım, hələ mahnılarımız var qarşıda. Milə xanım dikatıldı. Mahnılarımız da var, musiqilərimiz da var və qeyd etmək istəyərdim ki, saç mütəxəssisi olaraq Milə xanım İsrafilova bizim qonağımızdır. Və birazdan çox maraqlı bir belə deyim də duetdən danışmaq istəyirəm. Görəsən Leyla o dueti həmin şəxslə oxuyacaqmı, oxumayacaqmı? Görəsən qarşıdan həmin o duet danışmayaq o barədə. Bəli? Danışmayaq da. Niyə? Mən bildin heç mən nədən deyirəm. Bildim, mən bəlkə deyirəm Gülyanaqla Gülyazlar nəsə oxuyacaqsınız. İnşallah. Reklamlarımız olacaq, hörmət tamaşaçılarımız. Reklamlardan sonra görüşümüz davam eləyəcək. Amma ən əsası odur ki, şəhər nömrələrindən bizə zəng vurun, bizə qoşulun. WhatsApp nömrəmiz aktivdir. Maşallah yazırsınız SMS-lərinizi. Birazdan həmin SMS-lərə də yer ayıracam. Və bizim baş sponsorumuz olaraq Doktor Seyfəddin Klinikasıdır ki, elə buradan Doktor Seyfəddin Əsədi də salamlayıram. Və həftənin müqəddəs cümə 5-ci günüdür. Həftə içi saat 9-da başlayan proqramımız düz 23-ə qədər davam eləyir. Qısa ara, aradan sonra buradayıq. Thank you.
axşamlar olaraq reklamlardan sonra Leyla Rəhimovanın ifası ilə qayıtdıq. Türk mahnısı idi. Güldən Qaraböcək, hə, bu mahnını. Yıldırım Canərdən eşitmişdim mən bunu. Güldən Qaraböcəkdən eşitmişdim mən bunu. Bəli, çox ifaçılar ifa edib. Sən gör Leyla necə oxudu onu. Çox qəşəng oxudu. Çox möhtəşəm tembri var Leylanın. Leylanın səsinin rəngi çox yaxşıdır. İnsanın ruhunu sakitləşdirir. Leyla, haradasa səni biz Türkiyədə rezonans yaranandan sonra biz tanıdıq, yoxsa necə? Yəni, xalqımız olaraq. Əslində, bəli, o səsdən... O bir səkən oldu da sənə. O səsə, hə, yəni o səsdən qabaq da bir yarışmada iştirak eləmişdim. Ondan sonra da tanımağa başladılar və ən çox da o səsdən sonra tanıdılar. Amma mən o səsə qədər... Haralarda iştirak eləməmişəm ki. O sənə bir elə bil təkan oldu, tanıtdı. Mənim yadıma gəldi, o vaxt Yaqub da ağız açanda dedi, anar Leylanı istəyirəm, gətirək. Bəli, Leyla, o vaxt bax, o səsdən qabaq idi o. Çox belə deyim də, istedadlı xandı. Doğrudan ilk dəfə radioya gəldiniz elə Yaqubla. Doğrudan səsindən də xoşuma gəldi səsin. Amma sonra artıq, belə deyim, özüm dedim, yanar saata gəlmişdi bu qız. O artıq Türkiyədə, belə deyim də, bir böyük rezonans yaratdım. Bəs indi o, belə deyim də, istəyirəm o duetdən danışaq. Yox, Ceyhun danışmıyor. Necə? Danışmayaq, nə dueti? Yox, nə olsun ki? Hə, bu yaxınlarda oldu mənim dueti. Kimin nə oldu? Buradan salamlamaq istəyirəm. Xanım İsmail qızı, dəyərli bəstəkarımız, gözəl bəstəkarımız və Nail bəy salamlayıram, rejissorumuz. Möhtəşəm bir konsert oldu. Ömrün Xanım Fəsli adlı. Heydər Əliyev sarayında. Orada bizim... Maşallah, orada da ulduzlar yığışmışlar. Bəli. Xanımın ışığına. Orada biz xanımın gözəl bəstəsi olan Allah rəhmət eləsin İlhamə xanımın ifasında Ağla mahnısını ifa etdik. Duet olaraq. İlkin Dövlətov bizi təmsil edən Eurovision'da. Çox dəyərli ifaçıdır. Yaxşı. Onunla çox uğurlu bir duetimiz alındı. Kiminlə? İlkin Dövlətovla. Bəli. Ağla mahnısını ifa etdik və inşallah yaxın zamanlarda onu lentə də alacaq. O duetə qayıdacaq. Bax, maşallah Ceyhunun da bugünə qədər o bəstələrindən Aygün Kazımova repertuarına daxil olub, Röya Ayxan, Ədalət Şükürov, Gülay Zeynallı, bir çox Sevdə Yəhiyəyeva, bir çoxları belə deyim də oxuyublar. Nəcə Ceyhunun belə deyim repertuarına? İnşallah o da olar da. Amma əslində mən həqiqətən Ceyhunun bütün bəstələrini demək olar ki, sevirəm. Həm öz ifa etdiyi, həm də... Mən hərdə elə biləm, onları Ceyhun bəstələməyib. Elə biləm, onları bir... Çox möhtəşəmdir. Çox, çox möhtəşəm. Həqiqətən, ha. Bu adam artıq bu səhnədə külüng vuran, yaşı başı olan bir adamı yazıb. Yəni, gəl real götürək də. Aygün Kazımov da hər adamın mahnısını oxumaq. İndi o mahnı da bir 10 il bundan qabaq oxuyub də. Onda da sən bir 10 yaşda yaşından çıxaq. Röyanı oxumağı, Ədalət Şükürovunu oxumağı, yenə qeyd edirəm, Sevdanın, digər müğənlərin. Yəni, maşallah, həmin ərəfədə elə bil, sənin o ilham gələn vaxtın idi. Yox, deyin, elə bəstələr yoxdur. Niyə ki, yaxşı, yazan həmin adam sənsən, nə dəyişilib? Oxuduğum mahnılar, köhnə mahnıları oxuyuram. Nəyə görə? Çünki qarmoniyası olan musiqili mahnılar indi çox azdır. İndi mahnılarda musiqi yoxdur. Bəsitləşdirir. Yəni ki, ritm üzərində olan mahnılar, hip-hop mahnılar, rəperlərin bəstələdiyi mahnılar və ən önəmlisi də bunu mən hər dəfə efirdə deyirəm, yenə də deyəcəm, təkrar deyəcəm. Mahnıların indi, indiki mahnıların sözləri daha çox insanların yadında qalır. Musiqi yadda qalmır. Amma biz ifa etdiyimiz mahnılar ki, mənim bəstə, mahnılar yadda qalır. Bax, sənə görə hər gün sevilir. Siz, bax, bugün var o mahnı burada. Mən oxuyaram, heç bir problem yoxdur. Mən professorluq eləmək istəmirəm, alimliyə eləmək istəmirəm. Sadəcə olaraq öz şəxsi fikrimi deyirəm, bir tamaşası dinləyici kimi. Bir sözü musiqiyə çevirib deyəndə o söz daha gözəl olur da. Gözəl. Amma bəxt onda gətirir ki, o adamın. O musiqi də sənin yadında qalır. Onda söz daha güclü olur. Amma elə sözlər var ki, bugün dəbdədir. Amma mən bilirəm, bir ildən sonra onlar heç vaxt dəbdə olmayacaq. Amma ki, bizim musiqili Azərbaycan qarmoniyaları, Azərbaycan musiqiləri yadda qalacaq. Və qeyd etmək istəyirəm ki, bugün bəzi rəperlərin satdıqları, təqdim etdikləri mahnılar
böyük qərbdə, Avropada olan mahnılar var. Hansılar ki, o ölkənin ifaçıları ifa edib. Hətta onlar öz çapında tanınan deyillər. Onu alırlar, oradan götürürlər internetdən. O musiqilərin üzünə, üstünə yazırlar sözlər. Və onu satmağa başlayırlar. Özə bir qiymətə satırlar ki, dəhşətli dərəcədə. Od qiymətinə. Ha, inan ki, mahnını hələ qulaq asmamış, altına yazmış, bu qiymətə satıram. Bir dəyən görək də, sən mənə göndərmirsən mahnı, mən qulaq asım da. Hörmətli tamaşaçılarımız, qeyd edim ki, qonaqlarımızdan biri deyilə Mila xanımdır, Mila İsrafilova. Mila, Mila da buradadır. Burada sizdə siz Mila xanım, hə? Mənim yerimə danışan var da özü. Valla, gəlin otur orada Ceyhun Əliyevin yanında. Mən musiqidən danışıram, nətər saçla geyir. Saç uzmanı olaraq, biz saç mütəxəssisi olaraq. Mən istəyərdim bir belə deyim də, öz sahənizdən danışasınız ətraflı. Mən öz sahəmdən xanımlara öncə... Yox, danışacağım, mən çox həyəcanlıyım, o tərəfə daha çox qulaq asıram. Yoxdular, səsəri bir var gediblər. Yoxdular onlar, ikimizi. Yox, belə eləyəm. Mən ən yaxşısı məsləhət görürüm yayda. Dənizdən saçlarını qorusunlar, basenindən qorusunlar. Çünki dəniz və basenidə xlorlu su olduğuna görə... Hovuzda və dənizdə. Kimikatlar çox olur. Bəli, bəli. Bəli. Onlar da saçı bilsiniz neyinlər. Bütün pulcuqları açırlar. Görüntülər də ekranda göstərilir lazımdır. Bəli, mənəm. Mən, ay Allah. İşte o qədər danışıram ki, burada danışa bilmirəm. Çox həyəcanlıyım. Allah üzümüzə baxıb, elə işte olmuş. Neyse, saçlarına saç bakımları eləsinlər. Güneşə çıxanda spreylər, gündən qoruyucu spreylər vursunlar. Çünki saçımız da dəri kimidir. Onlar da sinir olmadığına görə bizi, yəni orada bizi incitmir. Amma orada da damarlar və hər şey var. Gün yandırır, güneş yandırır, basini və hovuz. Hovuz, bəli. Bəli. Yəni zədələnir. Adi maskalar da alırlar, həftədə bir dəfə saça bakım edirlər, saç yumuşaq olur. Çünki yayda bərbad günə çıxır. Bəs təbii olaraq da belə deyim, xanımlara hansı maskalar belə deyim də məsləhət görərsiniz, evdə hazırlasınlar. Evdə yox, evdə olmayacaq. Çünki bizə professional botokslu maskalar lazımdır. Botoksa dolğu deməkdir, gözaltı dolğu. Hədə deyirəm ki, bul çıxmasın da. Məsələn, adamlar var, tanıyıram xanımlar. Xiyarı soydu, qabığını başladı üzünə çəkməyə. Yox, xiyarı saçı olmaz, qəti olmaz. Yox, saça demirəm, ümumiyyətlə üzə deyirəm də. Anar, bir dənə belə yaxşı məzəli bir dənə əhvalat danışım, çox qısadır. Deməli, bir saç baxımı ilə bağlı bir dənə oğlan mənim direktimə yazır ki, Ceyhun müəllim, gəlin sizə qulluq eləyim, nə olar sizin banatınızam? Mən də deyir, həmən şikayət işindən məşğul ol. İb də görüm, kimsə zəng elədim. Ceyhun müəllim, direkti yazıram, o bir dənə tamaşa var, qapını açırsan, oradan çıxırsan, buradan çıxırsan. Pəncərədən gəl. Ceyhun müəllim, gəlin birə. Mən də dedim, gedim bunu, görüm bu. Məharətindən də. Görüm, özün yaman tərifliyim. Getdim, gedən kimi başladı, şiplisləri çıxartdı, belə nəsə qablar uzadı, belə yağlar, mağlar, maşın yağı, traktor yağı zad, doldurdu ora, belə başıma masaj. Oradan bunu qarışdırdı, belə. Mən də hələ baxıram ki, bu neydir. İndi ara bir də görürəm ki, nəsə bu eləmək istəyir. Rusa tutuzdur ki, bu istəyir ki, məndən reklam çəksin. Mənim də xəbərim yoxdur. Birdən belə, üzümə belə maska çəkib, saçlarımı da belə qarışdırıb bir-birinə. Birdən bir dənə kamera girdi içəri, bəli, filan müəllimin sənə saçını tanımış mı qənnimizi belə, saçını belə pis gündə idi güya mənim saçım. Bunlar, dedim, hə, bir dəqiqə deyən. Saxla reklam. Yox, bir dəqiqə deyən, saxla. Dedim, bu nədir, sən mənə gedirək. Müəllim, nə olar, bu qoyda əziyyət çəkmişik, bir dənə reklam çəkək də. Hə, dedim, reklam bahadır, ye, reklam bahadır. Elə bizdə də reklamlar bahadır, icazə versən, baxadır. İcazə versən. Bəli. Dedim, hə, reklam bahadır, sən nə edir? Allah, tez çıxdınız, ye. Qovuşmaq üçün çox savaşdım, çox dəyişdim, yadında demişdim. Mən bugünü gözlədim sənə görə. Sevmədim ki, səndən öncə səni tanıdığım illərə gəlincə oyandı hisslərim incə-incə. Yaşadım sənə görə, sevdim sənə görə. Acısını çəkərəm, qışımda, qarımda güllər əkərəm. Sevə-sevə nazına dözərəm, dözərəm.
dünyanın acısını çeker hep. Kışında karında güller eker hep. Seve seve nazına dözer hep, dözer hep. Çünkü ben seni severim. Çok savaştım, çok değiştim, yadında demiştim. Ben bu günü gözledim sana göre. Sevmedim ki senden önce, seni tanıdığım illere gelince. Oyandı hislerim ince ince. Yaşadım sana göre, sevdim sana göre. Acısını çekerem, kışında karında güller ekerem. Seve seve nazına dözerem, dözerem. Çünkü ben seni severim. Sana göre bu dünyanın acısını çekerem. Kışında karında güller ekerem. Seve seve nazına dözerem, dözerem. Çünkü ben seni severim. Kışında karında güller ekerem. Seve seve nazına dözerem, dözerem. Çünkü ben seni severim. Əliyevdən eşidildi və hörmətli tamaşaçılarımız, bugünkü günə nəzər salanda şöhrət orcenli dövlətimizin xalq artisti, dəyərli bəstəkarımız Faiq Süzzətdinovun bugün anadan olan günüdür. Faiq müəllim, yeni yaşınız mübarək olsun. Azərbaycan mədəniyyətinə, musiqi sahəsinə o qədər böyük yatırımlarınız var ki, sizin həqiqətən də nə yaxşı ki, elə bir sənətkar olaraq, bir azərbaycanlı olaraq məmləkətimizdə, Azərbaycanımızda doğulmuşuz və belə bir bizim bəstəkarımız var. Bir daha da qeyd edim ki, dövlətimizin xalq artisti, şöhrət orcenli, dəyərli Faiq Süzzətdinovun bugün yaşının üstünə yaş gəlir. Təbii yeni ki. Yaşı da mübarək olsun. Faiq Süzzətdinovun bugünə qədər Azərbaycan mədəniyyətinə böyük və qızıl hərflərlə yazılıb onun bəstələri, onun əsərləri. Allah sənətkara, gözəl bəstəkarımıza bundan da sonra can sağlığı versin. Və bugün də elə bizim növbəti bir sənətkarımızın, qeyd edim ki, elə gənc yaşında əməkdar artist, xalq artistlərinə layiq görülən Röya Ayxanın bugün anadan olan günüdür. Əzizim Röya, səni ürəkdən təbrik eləyirik. Yeni yaşın mübarək olsun. Maşallah, bir gün qabaq öz evində təntənəli şəkildə bu doğum gününü qeyd eləmişsən. Həmişə bax belə hit mahnılarınla, gözəl musiqilərinlə elə zirvədə olasan, birincilərdən olasan, bir ana xoşbəxtliyi, bir qadın xoşbəxtliyi arzulayıram. Bir də da qeyd edim ki, bugün xalq artistimiz Röya Ayxanın da anadan olan günüdür. Röyanı da təbrik edirik. Ad günləri mübarək olsun. Faiq Süzzətdinovu da təbrik edirik. Allah var eləsin. İncə sənətdə olan bütün ad günü olanların hamısını ürəkdən təbrik edirik. Maşallah, maşallah. Təşəkkürlərim var. Bina və müxtəlif tikillərin inşası üzrə White Group Design Təmir Şirkət tərəfindən uğurlu şəkildə həyata keçirilir. Paytaxtda mənzillərin və müxtəlif obyektlərin tikintisi üzrə ixtisaslaşan şirkət eyni zamanda dizayn xidmətləri
xidmətləri göstərir və baş pudratçının funksiyalarını yerinə yetirir. Tam müasir keyfiyyətli idarə etmə sistemi bütün inşaat işlərinin ən yüksək səviyyədə həyata keçirilməsini təmin edir və şirkətimiz tərəfindən də daxili, xarici mühəndis sistemlərinin quraşdırılması, tamamlama işləri, zəmanət öhdəlikləri təmin olunur və iş prosesində müvafiq keyfiyyət sertifikatları ilə təsdiqlənən müasir avadanlıqlarla yararlanmaq olar. Odur ki, White Group-a müraciət eləyə bilərsiniz. Mükəmməl bir şirkətdir. Və bizim növbəti baş sponsorumuz bu da Florence Tibb Mərkəzidir. Arzu xanım Məhərrəmova, həmçinin qeyd edim ki, Firudin Məhərrəmova salamlayıram. CO2 fraksional lazer aparatının yaratdığı xarigələrdən də xəbərdarsınız. Xəbərdar olmayanlar da Yasamalda fəaliyyət göstərən Florence Tibb Mərkəzinə müraciət edə bilərlər. Bizim əsas baş sponsorumuz da Dr. Seyfəddin Klinikasıdır ki, Niyamətdin Musayevin evinin yanında yerləşir, Həzəsanovun çıxışında. Metrosunun bir sözlə zəli ilə, arı ilə, qurbağı ilə müalicələr belə deyim, həyata keçirilir. Və xatırlatmaq istəyərdim ki, təşəkkürlüyüm də var mənim. Qara ciyərlərimizin belə deyim də, inkişafı üçün, bərpası üçün ADHEP-lərdən də yəni, yararlanmaq olar. ADHEP. Qeyd edim ki, gün ərzində 1-2 tablet qəbul etmək olar. Həkimlə məsləhətləşin, içliyini də oxuyun. Həmçinin Central B bitki tərkiblidir. Tərkibi pişiyotu, yemşan və çərxfələ bitkilərindən ibarətdir. Gün ərzində 1 və 2 kapsul istifadə etmək olar. Yuxusuzluqda isə yatmazdan yarım saat əvvəl 2 kapsuldan istifadə edə bilərsiniz. Həkimlə məsləhətləşin və içliyini də oxuyun. Mila xanım. Bəli. Keçdi yenə də saçlara, keçdi yenə də gözəlliyə. Bəli. Bax, vaxtsız ağaran saçlar var, tökülən saçlar var. Hərdən bunu həm genetikaya yönəldirlər, həm də genetikada. Yararsız istifadə etdiyimiz şampunlara. Yox, şampunlar deyil, genetikada. Çünki elə, biz elə bilirik ki, yaşlılıq dövründə saçlar ağarır. Amma yanma elə qızlar gəlir, müştərilər gəlir ki, 17 yaşı var saçlarında artıq ağ dənələr düşür. Yəni, o genetikadandır. Sonra bir də orqanizmdə hansı bir proseslər baş verir bilmirəm və o onların çatışmamazlığından da olur. Yəni, bunu hələ alimlər də araşdırır bilmirlər ki, nəyə görə olur. Mən cavan-cavan uşaqlar tanıyıram. Yox, məncə araşdırıblar. Yox, məncə cavan-cavan uşaqlar tanıyıram. Araşdırıblar və tapıblar ki, saç bax burdan tökülür. Genetikdir. Bax belə tökülür, bax belə ceyhun, bax belə tökülür, bax belə tökülür. Çox üzr istəyirəm, müdaxilə eləyirəm sizin mövzunuza. Bir mütəxəssis olaraq da ceyhun əliyəm. Bəli, bəli, mən onu deyirəm ki, bu yaxınlarda mən oxumuşam, alimlər bunu təsdiq ediblər ki, bu saçın ağarması genetikdir. Amma genetikdir, bəli. Amma orada genetik hormonlardan olduğu üçün orada vitamin çatışmamazlığı olur. Daha çox stres. Əzəldən. Yəni ki, o saç ağarması vitamin çatışmamazlığından. Elə bir ki, bu əvvəldən, yəni ki, məsələn, bizdə də mən bilirəm ki, məsələn, saç ağlığı çoxdur. Məsələn, vitamin bu dəqiqə gedib hamımız analiz versək, çatışmamazlığı var. Vitamin çatışmamazlığı var. Çoxdur. Bəli. Vitamin D əsasən. D vitamini təəssüf eləyirəm ki, insanlarda biraz çox adam bundan əziyyət çəkir D vitamini. Mən vitamin qəbul da etmişəm D vitamini. Aha. Amma yerinə bərpa olunmur. Baxın, Mila xanım. Çünki qapalı şəraitdə idi, ona görə gün üzü görmür. Mila xanım, ümumiyyətlə, bax belə deyim, bəs saçlara tez-tez kraska, belə rənglər qoyulmasının fəsadları varmı? Bu ağarmaya gətirib çıxarır. Əlbəttə ki, ağarmaya gətirə bilər, bəli, gətirir və saçları da qurudur, codlaşdırır. Bax, Mila xanım, siz deyirsiniz. Səbəb saçlara dəyməyək, bəli. Bax, Mila xanım, inanırsınız ki, bəlkə deyəcəksiniz, mən bəlkə də mağazada ən ucuz şampun da olsa tutalım alıram, mən onunla da saçımı yuyuram. Mənim saçımda nə kəpək olar, nə yağlılıq olar, nə tökülmə olar. Sən vergilisən ona görə. 27 yaşım var, elə bax, həmin o 27 yaşımda saçım necədirsə, həmin formada qalıb mənim saçım. Nə tökülmə var, maşallah. 3 gündə bir küçdən də olmur belə yerə. Yox, 1-2-3 belə deyim də tökülmə olur. Maşallah, mənim saçlarım, belə deyim, həmişəki kimi gümrah qalacaq. Mübariz Tağıyevin saçı kimi, baxıram, həsəd aparıram. Mənsum İbrahimovun saçı kimi, maşallah. Bax, elə onların saçı kimi belə gözəl. Maşallah olsun, bəli. Daha çox saç tökülməsindən şikayətlə gəlirlər bizə. Bu da həm iqlim dəyişimliyindəndir, fəsil dəyişimindəndir, sulardandır, keyfiyyətçi şampunlardandır və fikirdən də olur çox vaxt. Ona görə də saçları bərpa eləmək lazımdır. Bərpa üçün də müxtəlif maskalar var saç dibi üçün. Və bahalıya da müraciət eləyə bilərsiniz. Hə, Mila xanım, İsrafilovaya. Nömrələrini artıq ekranlarda görürsünüz. Adresiniz hardadır? Bir daha da ünvanınızı deyin.
Nizami metrosu Xarici İşlər Nazirliyinin düz yanındadır. Ha, deməli Xarici İşlər Nazirliyinin yanında, Nizami metrosu elə sənin bərbərinin maşallah yanındadır. Amma orada xanımlardır, bəylər gəlmirlər. Yox, deyirəm sənin dediyin salon. Mən getdiyim salonda ordadır. Aha. Amma ki sizdə ancaq xanımlara qulluq. Bəli, sizdə hansı salonda orada bilmirəm. Məndə orada beauty salon var, ora gedir. Ceyhun, deməli bura gələndə mən uşaqlara dedim ki, bunu bura qoymasınlar. Nəcəfə dedim ki, Nəcəf, bunu bura qoyma. Bilirsən niyə dedim bunu qoymasınlar? Çünki keçən dəfə burada doktor İbo ilə danışmışıq da. Doktor Könül Qamanova burada olanda, o gün də elə dişlə bağlı onun yanına getdim. Demişəm, Mətanə İskəndərlinin də dişindən qəşəng olsun dişlərim. Biraz onun üzər. Dedi, bəs sənin təzə pipitrovu görmürük. İbrahim bunu İbonu. Roza Zərgərli verib. Dedi ki, inşallah bunu dəyişəcəm. Dedi ki, məsələn, Ceyhun dedi ki, gəlişi bəlkə ilə... mən öz pipitərimi sənə bağışlayayım. Olsun, mən fəxr eləyərəm. Sən super pipitər. Mən fəxr eləyərəm ki, Ceyhun Əliyevin, Abduloğlunu... İcazə olar, bir dənə icazə olar. Mən pipitərimi, dizaynerlərim mənə logo düzəltdilər, öz logomu. Ona pipitər düzəltdirdim. Taxtadan rəngli, özə çox kreativ. İndi diqqətlə qulaq as. Sadəcə olaraq, mən onu daşımaqdan yorulmuşam. Evdədir, evdədir. İndi paşa üstündə paltarlarını asır. Onu mən öz də elə stilnidir ki, Zərzibonski deyil ha. Çox kreativ, solidnidir. Yox, o sənin öz dəstəxəttindir. Mən ora girişə bilmərəm. Sən xoşlayırsan, qızıl-mızıl o işləri xoşlayırsan. Mənim sabahları xahiş eləm. Yadıma sal. Bir dənə taksiyə qoyum onu. Taksinin də pulunu verəcəm. Bura gəlsin, burada qarşılasınlar, götür. Özə musiqi açar da var üstündə. Onu sən bağışlayıram. Bu neçə illərdir sən mənə göstərdiyin diqqətinə görə. O Peterə mən 800 manat pul vermişəm, halal xoşun olsun. Halal xoşun olsun. Necə ki o günlərdə Siyavuş Kərimi öz bahalı tarını götürüb xalq artisti Mənsum İbrahimovun tərzəni olan xalq artisti Elçin Aşımova verib. Mən də hər dəfə deyəcəm, bu pipitr mənə şəxsi belə deyim də əmanəti olaraq bir hardasa bir necə deyim sənə göz bəbəyi kimi qoruyub saxlamaq üçün mənə ərmağandır. Çox səviyyəlidir. Mən sənə axşam evə gedəndə çəkərəm, onu göstərərəm. Mənim pipitrim o bizim müğənnilərimizdə var, zərlə, kraska rəng, elə deyil ha. Mən onun çox belə rəngləri elə seçmişəm ki, insanı yormasın. Radio, musiqi açarı ilə birlikdə. Radioda qəşən bir belə deyim də mebel hazırlayandan sonra bir dəfə Şəbnəm Tovuzu gəldi ki, bəs mən buna uyğun bir kreslo göndərməliyəm. Radioda ayrı idi axı. Belə deyim, portağal rəngində bir kreslo göndərib. Kreslo gəlib çıxmayıb. Gedib burada televiziyaya səndimə qırğın düşüb üstündə. Bir qanla, qadı ilə ay baş uzda dönüm, bu mənimdir. İndi maşallah bağdadır. Bağdadır. Gəlib əyləşəndə deyirəm Şəbişin kreslosudur. Peteri yaxşı mənim yadıma saldım. Görsən qismət. Atam demişkən salamlayıram atamı. Onu da bugünlük hələ bundan istifadə eləyək. Bugünlük istifadə elə onu bunu. Onu sən qoyacaqsan bura, mən onu çox böyükdür, onu daşıya bilmək. Gələn həftədən etibarən Ceyhun Əliyevin pipitri artıq xeyirli axşamlarda Anar Yanarın təqdimatında onun hüzurunda olacaq. Təşəkkür eləyirəm, sənə də düşərli olsun. Sən proqrama versən ya mənə verirsən onu. Onu sənə bağışlayıram. Vəssalam, Zərfah xanım, yaz. Sən bu verilişdən gedəndə onu da apar özündən, qoy bağda. Ay sağ ol. Üstündən də askinən o... pulları. Bəli. Gör o mənə nə qədər düşərli olacaq. Bəli. Bax olacaq. Bağım da olacaq. Ceyhunun bağının yanında. Evim də olacaq. Papam baxır yəndə başlamış. Statistika dairəsinin yanında. Elə bəxtim şansım da onun kimi maşallah pullu oğlan olacaq. Ceyhun mən buna inanıram. Mən buna... Sən mesaj nə yazmışdın? Sən... Mən buna inanıram. Sən mesaj nə yazmışdın? Düşərli adamdır maşallah. Ona görə mənə də düşərli olacaq. Buna mesaj yazmışam ki orada sən zarafat edirsən. Tamaşaçılar zatlar. Atam da mənə deyir ki, bu Anar səni gözə gətirəcək, ay bala. Sən bu qədər... Yox, mən onsuzda dualarımı oxuyub gəlmişəm. Dualarımı oxuyub gəlmişəm. Mila xanım, görürsünüz nə tərbiyələr insanlar. Verilişə gələndə dualar oxuyub gəlmişəm. Heç mən ağzımı açıb nəsə deyirəm. Mila xanım deyir, əgər... Bax, sən Mila xanımı, bax, cəmaat salonu işlədir, salonu var. Neyse onu demirsən, sən mənlə nə istəyirsən? Salon işlətmir, Pipitəri sənə vermirəm, sən. Yox, öz salon, şəxsi salonu deyil, şəxsi. Qaytarın dala, Pipitəri. Məncə onu verirsən salon. Ki, Mila yazıq ağırda. Mənim səsim gəlir ki. Olar məndə dansın, ne olar? Pipitərin yerinə bağ versin. Versin, sən ürəyim Pipitəri istəyir, mən sənə Pipitəri verim. Pipitər gətirirsiniz siz de, yox? Yox, Pipitərin yerinə bağ versin də, sizə deyirəm. Danışmadı, ona görə danışmır diyə, ona görə danışmır. Mila xanım, sən danışma. Xahiş eləyirik. Mən sizi xeyrinizə deyirəm. Bu elə bilir ki, bu elə bilir mə
mən bələdiyyədə işləyirəm. Mən müğənniyəm xanım mən. Mən bələdiyyədə işləmirəm. Öz əziyyəti ilə cırmaqlıya, cırmaqlıya. Nəyəsə nail olubsa Allah. Bilal xanım, mən sizə bir dənə söz deyim. Saçlar bilirsiniz niyə tökülür? Sizin kimi insanlar var. Aynen, bir dənə bax dedim. Allah var eləsin, amma Allah həqiqətən də nəyi var özünə qismət eləsin. Amin, amin. Bu həyatda, amin. Bu həyatda insanın əzizlərindən başqa heç nəyi yoxdur. Bu mal mülk. Bəli. Burada qalacaq. Sənin dünyada. Deyil. Dünyada bu qalacaq. Bu mal, bəli. Mən bunu hər dəfə qarşıma da çıxır, oxuyuram da, bilirəm də. Deyir ki, bir dənə video çıxmışdı qarşıma. Orada belə zarafatla deyir. Deyir ki, siz bilirsiniz, neçə illərdən sonra sizin evlərinizdə kim yaşayacaq, sizin maşınlarınızı kim sürəcək. Yəni illər, nəsillər dəyişdikcə, nəsillər... Bəli, ona görə də insan həyatda ədalətlə, Şükürovla salamlayıram dostumu. Hər dəfə danışırıq da indi, o deyir ki, biz bir yerə düşəndə yaradıcılıqdan danışmırıq, başqa şeylərdən danışırıq. Deyirəm ki, bu qədər işləmisən də, dayı, bu qədər əziyyət çəkmisən, dünyanı gəzmirsən, İtaliyaya qədər toya getmirsən. Pullar hanı? Hamısı deyir, maşınlara getdi, yeyib içməklərə getdi, səyahətə getdi. Yəni ki, bu dünyanı Allah bizə imtihan deyirlər göndər. Bu doğru bir şeydir. İnsan bu həyatda özünə hörmət qazanmalıdır, sevgi qazanmalıdır. Anar əvvəllər işlədiyi, məsələn, radioda oradan bir dənə pencəyini götürdü, çıxdı oradan. Bəli. Orada sən dəfələrlə mənim yadmadı, mebelləri də gətizdirdin, stolları da dəyişdin, skamekaları da dəyişdin, şüşələri də dəyişdin, pullar da sən. O kimə qaldı? Orada kimlərə indi işləyən, qaldı dünya? Kimlərə qaldı radio? Gəldin bu kanala. Mən sən sabah Peter göndərəcəm. Onu özün, buradan gedəndə özündən apararsın. Allah qoysa, təşəkkür edirəm, minnətdaram, payın artıq olsun. Və bugün Zenfirə xanım Əliş qızı, onların ailəsində də gözəl bir şad gündür. Zenfirə xanım bizim ürəyimizdir, salamlıyorum. Bəli, maşallah, hardan cavab versən, Rüfət Axındov kimi oradan cavab verəcək. Və qeyd edim ki, bugün onun oğlu Nərmanın övladı, Ramalın doğum günüdür. Xüsusi olaraq qeyd edim ki, anası Səbinə xanımın adından, atası Nərmanın adından, qardaşı Elçinin adına ürəkdən təbrik edirəm. Əzizim Zema xanım, yaxşı ki, sən də varsan, yaxşı ki, bizim mədəniyyətimizə, musiqi camiyəsinə o qədər gözəl şeirlər, o şeirlərin mahnılara, nəğmələrə, əsərlərə çevrilib. Həmişə deyilə, həyatınız, nəvənizin də, övladlarınızın həyatı nəğməli, musiqili olsun arzulayıram. Və son olaraq Mila xanım, xanımlara tövsiyəniz, qarşıdan yay gəlir. Nə deyirsiniz? Mən elə bildim, deyəcəksin, ifa eləyin. Valla, bacarıq varsa oxuya bilərsin. Səsim var, amma yox. Saçlarına güldüzüm. Dəndüzüm. Biraz az səsim var. Bizə ümumiyyətlə mamadan uçuşdur. Da. Oxuyun da sümsümeyin. Yox, yadımdan çıxacaq, fərdli olaram bir də. Məsə belə, arada biz orada müştərilər işləyəndə musiqi zümzümə eləyirək. Hələ mənim bir dənə ustam var, bir dənə ustam var. Yəni, onun yanına düşsəz, yəni bütün dərdimizi, sərvizi, hər şeyi unudursunuz. Çalışın ki, insanların saçını yandırmayasınız. Yox, yandırma söhbəti olmaz. Çünki hər dəqiqə biz ona diqqət yetiririk. Çünki mümkün deyil də, yəni bildiniz necə. Ustam öz pozitivliyi ilə daha çox cəlb edir. O mənə də həmişə deyirdi ki, biraz pozitiv ol, nəsə ondan çox götürmüşəm. Həmişə gözəl səsi də var. Mən ona deyirəm ki, bəlkə bu natı müğənni olasan, zümzümə eləyir də və mən də indi. Arada hansı mahnını əzbər bilirəmsə, səsim ona çatır, zümzümə. Bir də görürsünüz, birdən-birə zümzümə eləyir o mahnını orada qızlarına. Oxuyun, deyilə, məqamı gəlir. Bilməm, yadıma düşmür, olur da, yəni hamıda da, nə olur, nə olmur. Yox da. Hansısa başlasalar, bəlkə. Güldüzüm. O biraz əsərdə çətin olur. Daha çox Sibelcan boğazıyla xoş deyirəm. Sibelcan boğaz. Adını dağlara yazdım yarim. Səsim var amma şey yoxdur. Yox, yox. Nə gözəl səsim var. Sənət şey yoxdur da, yəni məktəb yoxdur sadəcə olaraq. Davamı. İndi gözləyək ki, Ceyhunun Pipitri gəlsin bura, sonra oxuyasan. Ay, yox, bax idi o. Pipitri deyildi. Buyurun, o zaman son məsləhətlərinizi təqdim edin. Son məsləhətlərim odur ki, gəlin bizim salonumuza. Ən gözəl mahallarım. Daha çox, nə bilim, saçlara qulluq edək, saçlarınızı gözəlləşdirək. Siz sual verin, mən məsəl üçün sual verən olsaydı, mən cavablandırardım. Çünki sual verir, da, sual verir. Buyurun, sual verir. Bax, ustayım. Mən sual vermək adam istəyirəm. Bax, məsələn, şey, mən bir dənə sözüm. Aha. Deməli, mən az öncə çıxış elədim, onu anar qoymadı, tamamlayayım. Siz saçları deyirsiniz də, düzdür. Amma müasir dövrümüzdə artıq pariklərdən çox istifadə edirlər.
Siz bunu bilirsiniz ki, xanımların çoxusu bugün, bəli, çox parihlərdən istifadə edirlər. Heç ehtiyac qalmır getsinlər, məsələn, salonlara. Kişilər niyə tək xanımlar? Kişilər protez saçlardan istifadə edirlər. Daha çox əkdirməkdir onlarda. Ha, protez saç yapışdırırsan, onun şey... Bəs əkdirmək var idi xanımlar? Əkdirmək çox insanda tutmur. Çox insanda bizim dostlarımız eləyiblər, əziyyət çəkiblər. İki dəfə yatıblar, durublar. O alınmayıb. Hər adamda o alınmayıb. Onun vaxtında daha tez eləmək lazımdır. Yəni, maraqlanırıq da. Yəni ki, sualı verək, Milad. Mən də sual verəm ki, siz parihlərdən istifadə edirsiniz. Mən sual verəm də. Yox, mən parika ümumiyyətlə rast gəlməmişəm. Bir adam, indi onun yanına gərək saçda olan adam gəlsin. Saçda gəlir. Saçda olmayanlar onun yanına gəlir. Kəs deyirəm, Ay Ceyhun, Leyla da gələrdi bugünkü verilişə. Niyə anonsda getdi adı? Biraz Leyla burada olaydı. Kəs o da gəliydi. Nəğmələrini. Salamıza dəvət edirəm. Orada bu söhbət eləyəcəyim. Tamam, inşallah gələrəm. Bəli, burada indi hamımız yuxuluyuq. Amma orada səhər 8-dən başlayırıq işləməyə enerji ilə. Enerji ötürürük insanları. Mən bayaqdan 2-3 dənə mahnı oxumuşam. Niyə elə deyirsiniz? Danışdı. Sən də bir sual ver. Mən sual verim. Mənim saçım tökürdü. Qaynaq çox ziyandır. Yox, qaynaqdan öncə də məndə. Səbəbi nədir? Bax, qan azlığı ola bilər, animeya deyirlər də ona. Qan azlığı, zobol, ona görə biraz. Yandır. O olacaq. Və xanımlar, saçlarınızı yandırmayın. Yox, yandırmayın, bəli. Yox, sizi demirəm, ümumiyyətlə xanımlara deyirəm, saçlarınızı yandırmayın. Yəni, mütəxəssislərə müraciət eləyin. Rəng boya seçimində mütləq keyfiyyətli boyalara üstünlük verin. 2 manatı, 3 manatı ucuza qaçmayın. Birbaşa olaraq bu orqanizmdən işləyən bir belə deyim, məhluldur. O 2-3 manatlıq dediyimiz boyalar verir. Əslində, onlar da bir şirkətdəndir. Deməli, həmin şirkətin 2 qolu var. Bizim üçün, professionallar üçün. İkinci isə xanımlar üçündür. Çünki hamının pulu yoxdur axı bizim yanımıza gəlsin. Onlar sırf o professional olmayan boyaları evdə özləri üçün qoyurlar. Ziyanlısı da var, ziyansızı da var. Amma o olmalıdır. Çünki hamı gələ bilmir salona. Professional da qeyri-professional olur, bildiniz necə? Ona görə də ucuzdur deməyək, daha çox keyfiyyətsiz. Təşəkkür edirəm sizə gəldiyiniz üçün, minnətdaram. Qəşəng-qəşəng danışdınız. İnşallah növbəti proqramlarda görüşmək ümidilə və əzizlərim sizə təşəkkür edirəm. Ceyhun. Dünyalar qədər səni çox istəyirəm, var olasan. Mən də sənin istəyirəm, qarşılıqlıdır. Ümumiyyətlə, sən nə uğurun varsa görürəm, bax, həqiqətən. Çox sağ ol. Leylanı yəni o illərdir tanımıram da, yalan deyirəm bunu. Amma Ceyhunu maşallah illərdir tanıyıram. Xeyrimdə, şərimdə, hər zaman yanımda olub. Allah təki belə deyim, xoş günlər nəsib eləsin, qismət eləsin. Və Ceyhunun həqiqətən də gənc yaşlarında, mən bax, onu ikilikdə danışanda da deyirəm özünə də, çox işlər görmüsən sən, amma qapanıb evdə oturmaq lazım deyil. Səni tamaşaçı görməlidir, bilməlidir, tanımalıdır. Çünki zamanında sən bu işləri görmüsən və bugün də onları görməyə qadirsən. Sima, maşallah, yaşın elə də çox deyil. Sima yerində, xarizma yerində, görünüş yerində, geyindiyin əlbisə, geyim sənə yaraşır. Yəni, bunlar hamısı var. Heç nə yoxdur utanlası, qaçılası, gizlənləsi. Maşallah, keçən dəfə də demişdim, kişi vidindəsən, kişi formasındasan. Sənət adamları gəlirlər, kişilər əsas, ailə qururlar, biraz popülarlıq olur, ailə dağılır. Amma bir növrəsi var, qeyd edim ki, maşallah, sütunu möhkəm olan ailəsi var. Popülarlıq da gözünü qamaşdırmadı, pul da, şan şöhrət də şükürlər olsun. Leyla əzim, sənə təşəkkür edirəm gəldiyin üçün. Allah üç gözəl o övladım var, onları yer bəyir eləməyi sənə qismət eləsin. Və bugün məzunların ən gözəl günüdür. Mən qeyd etmək istəyərdim ki, Övladları, Aydan, Elmir, bu il universitetə imtihan verəcəklər. Bugün mesaj yazdım, onları təbrik elədim. İnşallah uğurlu olsun bütün balalarımıza. Amin inşallah. Mən də buradan elə bacanağımın oğlunu təbrik eləyirəm ürəkdən. Gün o gün olsun ki, vidadi də bir ali təhsildə inşallah yiyələnsin. Allah Taala bütün belə deyim də əziyyət çəkən o övladlarımıza yeni bir qapı açsın inşallah. Gecələriniz xeyrə qalsın. Həftənin inşallah bazar ertəsi Qurban bayramında görüşəcəyik. Sonda isə gözəl bir mahnı gəlir. Elə bu mahnının sədası altında proqramımız yekunlaşır.
çiçər dərdin al, çiçəklərdən səni köllüm.